mənəviyyatsızlıq kreslosu. Ağıl və ləyaqətcə ölkənin ən böyük şəxsiyyəti sayılan bir adama xalq nümayəndələri yaxınlaşıb təklif etdilər ki, bəs ölkənin dövlət başçısı olsun. O gülümsədi, fikrə gedib, sonra dedi: "Bu qətiyyən mümkün deyil." "Necə yəni?" deyə hamı təəccüb etdi. "Niyə mümkün deyil?" "Çünki dövlət başçısı üçün lazım olan xüsusiyyətlərin heç biri məndə yoxdur." "O hansı xüsusiyyətlərdir, ustad?" "O xüsusiyyətlərdir ki," deyə həmin müdrik adam cavab verdi. "O xüsusiyyətlərdir ki, hamıda var, milyonlarla insanların hamısında mövcuddur, tamamilə xalqa məxsusdur." "Yaxşı, bəs onda sizdə o niyə yoxdur?" "Çünki 100 milyon illərlə bundan qabaq mənim neyronlarım, mənim genlərim başqa cür qurulub. Mən o kresloda otura bilmərəm. O kreslo mənim yanbızıma uyğun deyil." "Ay ustad, nədir kreslo deyirsən, biz sən üçün yarada bilərik." Ustad yenə gülümsəyib dedi: "Xeyr, yarada bilməzsiniz. Çünki bu kreslolar 100 milyon il bundan qabaq hazırlanıb. Onların proyekti o vaxt hazırlanıb. Və onlar o vaxtdan bəri eyni cür, eyni qəlibdən çıxır. Siz mənə uyğun kreslo yarada bilməzsiniz. Çünki bunun üçün mənim özümü dəyişməlisiniz. Məni isə dəyişmək mümkün deyil. Eləcə başqalarını da."